Şanxayda keçiriləcək beynəlxalq bacarıq yarışlarında ölkəmizi təmsil edəcək gənclərin müəyyən edilməsi üçün aşpazlıq üzrə milli müsabiqənin 3-cü mərhələsi keçirildi. Cari mərhələdə uğur qazanan iştirakçılar Kasa Kulinariya Mərkəzində ödənişsiz əsaslarla təlim-təcrübə proqramına qoşulacaq. Təcrübə proqramının sonunda imtahanların nəticələrinə əsasən 5 nəfərdən yalnız 3-ü final mərhələsinə doğru irəliləyəcək. Final mərhələsinin yekununda qalib şəxs Kasa Kulinariya Mərkəzi tərəfindən diplom proqramları üçün təqaüd əldə edəcək və önümüzdəki ilin 12-17 oktyabr tarixlərində Azərbaycanı beynəlxalq bacarıq yarışlarında təmsil etmək hüququ qazanacaq. Arxamda gördüyünüz mətbəxtdə 17-22 yaş arası bu istiqaməti seçən və sevən gəncləri bir araya gətirmişik. 20 gəncin mübarizə aparacağı bu müsabiqə çərçivəsində gənclər bir salat və bir ana yemək hazırlayacaqlar və ümumilikdə 3 saat yarım ərzində davam edəcək bu müsabiqə çərçivəsində ölkənin müxtəlif aşpazlıq üzrə mütəxəssisləri prosesi qiymətləndirəcək və müvafiq ballarla gəncləri təltif etmiş olacaqlar. Qeyd etmək istərdim ki, ümumilikdə WorldSkills Azərbaycan platformasını Azərbaycanı 3 ixtisas üzrə təmsil edəcəkdir. Bu, aşpazlıq ixtisasından əlavə web texnologiyalar və eyni zamanda kiber təhlükəsizlik kimi istiqamətlərdir. Salam, Bakı şəhərində yerləşən Kasa mərkəzinə xoş gəlmisiniz. Mən Little Mayfair, Böyük Britaniyadan gəlmişəm. Kasa mərkəzində tədris hissə müdiri kimi fəaliyyət göstərirəm. Siz arxada 2022-ci il WorldSkills müsabiqəsi üçün yemək bişirən bütün iştirakçıları görürsünüz. Onların bir qismi yeni aşpazlar, bir qismi artıq aşpaz kimi çalışan, bəziləri isə Kasa mərkəzində təhsil alan tələbələrdir. Biz burada onları 2-ci dərəcə City and Guilds diplom proqramı əsasında aşpaz təhsili almaq üçün yetişdiririk. Burada onlar tam ixtisaslı aşpaz kimi çalışmaq üçün lazımi bacarıqları öyrənir. Onlar həm praktiki və nəzəri təhsil alırlar. Bugün isə burada WorldSkills müsabiqəsi üçün yarışılır. Müsabiqə həmçinin Azərbaycan Peşə Təhsili üzrə Dövlət Agentliyi tərəfindən təşkil olunub və biz Kasa mərkəzi olaraq birlikdə çalışırıq. Ümumilikdə 5 mərhələdən ibarət olan milli müsabiqəyə 168 gənc qeydiyyatdan keçir.